Sən də üz səpkilərindən bezmisən? Üzdə olan akne, qaşınma, qızartı, pirişik, irinli yara, belə problemlər səndə də var. O zaman düz ünvandasan. Videonu axıra kimi dinlə, videoda ekranda gördüyün plus işarəsini toxunmağı unutma. Mən sizə 3 məhsul haqqında məlumat verəcəm ki, hal-hazırda mənim özüm də bir müddət bu məhsullardan istifadə elədim və gözəl effekt gördüyüm üçün mən sizlə bölüşmək istəyirəm. Mənim üzümdə gördüyünüz kimi bir dənə də olsun səpki sızaq yoxdur, amma deyərdim ki, 10 gün, bir həftə bundan öncə bir neçə sızaq əmələ gəlmişdi ki, bu sızaqları hansı vasitələrlə sona yetirdim, dinləyin. Sizə yaxın olan ünvanlardan gedirsiniz aptekə, Aknemir sabun alırsınız. Bir ədəd Aknemir sabun. Aldınız mı? Aknemir sabunla gündə üzünüzü 2 dəfə, səhər axşam yuyursunuz. Səhər axşam gündə 2 dəfə üzünüzü yuyursunuz. Və yaxud da bədənin hansı nöqtəsində varsa qaşınma, sulfatsız, tam ziyansız sabundur. Üz dərisini yuyursunuz və yaxud da məsəl üçün deyirəm, cinsəl bölgədə qaşınma var, qızartı var, fərqi yoxdur. O bölgələrdə yuya bilərsiniz, yəni. Tam bədənin istənilən nöqtəsində istifadə oluna bilən sabundur. Gündə 2 dəfə yudunuzmu? Üz qurulandı mı? Qurulandan sonra götürürsünüz xlorgeksidin forte. Xlorgeksidin forte. Avra kompaniya şirkətinə məxsus olan xlorgeksidin forte spreyi götürürsünüz. Üz bölgəsinə 2-3 püskürtmə vurursunuz. Bu xlorgeksidini vurandan sonra artıq 3-4 dəqiqədə gözləyirsiniz, o da hopur üzə. Ondan sonra axırıncı mərhələdə nə edirsiniz? Götürürsünüz salisil plus spirt, amma yağlı dərilərdə istifadə edirsiniz salisil plusu. Deməli, salisil plus spirti götürürsünüz. Bu da qeyd eləyək ki, Avra kompaniya şirkətinə məxsus bir spirtdir, yəni gözəl effekt verir. Mən özüm də istifadə elədim. Bir dəfə vurdum səpkilərə, pirişikin üstünə, axşama artıq pirişik qurudu və düşdü. Deməli, bu spirtdən götürürsünüz, nə edirsiniz? Bir dənə də qulaq çöpü. Batırırsınız bu spirtə bu formada. O səpkilər ki, hansı hissədə var üzünüzdə, o səpkinin üstünə bu formada vurmağınız kifayətdir ki, səpkiləri qurudacaq və təmizləyəcək. Dediyim formada, sizə dediyim formada apteklərdən sırf bu məhsullara amma, yəni məsləhət görürəm, çünki özüm bu məhsullardan effekt görmüşəm. Deməli, xlorgeksidin forte və salisil plus spirt, bir də aknemir sabun. Bu üç vasitə ilə artıq qiymətlər də çox münasibdir, bütün büdcəyə uyğundur. Qeyd eləyəcəm qiymətin şərh bölməsində. Alırsınız, istifadə edirsiniz və nəticə barədə rəy bölmələrinə yazmanızı xahiş edirəm. Minnətdaram, var olasınız, takip də atsaz sevinərəm.